Hürmetli Səfər Mirza. Möhtərəm Səfər Mehdiyev, icazə verin Qırğızistan Respublikası Maliyyə Nazirliyi yanında Dövlət Gömrük Xidməti adından və şəxsən öz adımdan sizi və Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin bütün kollektivini bu əlamətdar hadisə, Azərbaycan Respublikasının Gömrük Xidmətinin yaranmasının 30 illik yubiley münasibəti ilə təbrik edim. Bugün Azərbaycanın Gömrük Komitəsi təkcə MDB-nin regional inteqrasiya birliklərinə deyil, həm də beynəlxalq platformalarda mühüm rol oynayır. 30 il ərzində Qırğızistan və Azərbaycanın gömrük xidmətləri arasında əməkdaşlıq uzun müddətli xarakter daşıyan və gömrük inzibatçılığının bir çox aktual məsələlərini həll etməyə imkan verən konstruktivlik tərəfdaşlıq əsasında qurulub. Gömrük sahəsində çoxsaylı iki tərəfli və çox tərəfli beynəlxalq müqavilələr xidmətlərimiz arasında iki tərəfli əlaqələrin inkişafına təkan verib. Əminəm ki, qurumlarımızın iki tərəfli əməkdaşlığı gücləndirmək və inkişaf etdirmək istiqamətində səyləri bundan sonra da iqtisadi təhlükəsizliyinin təmin edilməsi və dövlətlərimizin ticarət-iqtisadi potensialının reallaşdırılması istiqamətində birgə səmərəli fəaliyyət üçün möhkəm təməl rolunu oynayacaq. Əmin olduğumuzu bildiririk ki, isti və qardaşlıq münasibətləri bundan sonra da gömrük xidmətlərimiz arasında əməkdaşlığı daha da sürətləndirəcək və inkişaf etdirəcək. İcazə verin bu əlamətdar gündə sizə və yaxınlarınıza möhkəm can sağlığı, peşəkar fəaliyyətinizdə uğurlar, Azərbaycan Respublikasına firavanlıq arzulayım. Hörmətlə və ən xoş arzularla. Qırğız Respublikasının Baş Xidmətinin Törəğası Samad Sattarovic İsabekov.